Özəl bağçalarda dövlət hesabına oxumaq mümkün olacaq. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir bildirib ki, dövlət özəl əməkdaşlığına əsaslanan model məktəbəqədər təhsil sahəsində sentyabrdan etibarən pilot layihə olaraq başlayacaq. Bu modeldə stimullaşdırıcı mexanizmləri istifadə etməyi planlaşdırırıq. Dövlət valideynə vaqiçə təqdim edəcək ki, o övladını özəl bağçaya göndərsin. Bu zaman dövlət infrastruktur baxımından qənaət edəcək, çünki bunu özəl sektor edəcək. Nazir vurğulayıb ki, inklüziv təhsil modelinin dəyişməsi üçün müəyyən zaman lazımdır. Çünki Sovet dövründən bizə miras qalan inklüziv təhsil modeli deyil. Növbəti mərhələdə nazirlik olaraq bu sahədə yeni təkliflər hazırlamışıq. Elm və Təhsil Nazirliyi olaraq prioritetimiz təhsilin əlçatanlığıdır, deyə nazir bildirib. Emin Əmrullayev qeyd edib ki, uşaqların 85%-i özəl sektorda daxil olmaqla məktəbəqədər və məktəbə hazırlığa cəlb olunub. Bu təhsil pilləsinə cəlb olunmayan uşaqlarda kifayət qədər riyaziyyat və oxu bacarıqları fərqi var. Buna görə də 2026-cı ilədək uşaqların 50%-nin məktəbəqədər təhsilə cəlb olunması qarşımızda duran əsas məqsəddir. Bu, 2022-ci illə müqayisədə məktəbə hazırlıq pilləsində əlavə 100 min yerin açılması deməkdir. Bu istiqamətdə bir neçə modelimiz mövcuddur. Bunlardan biri ənənəvi uşaq bağçalarının açılmasıdır. Eyni zamanda işğaldan azad olunmuş ərazilərdə hər bir yaşayış məntəqəsində məktəbəqədər təhsil müəssisələri açılır. İcma əsaslı məktəbəqədər təhsil layihəsi üzrə isə 16 mindən artıq uşaq təhsil almaqdadır. Bu sayın növbəti illərdə 100 minə çatdırılmasını planlaşdırırıq, deyə nazir qeyd edib.